6 nömrəli məktəb, Gülnarə Həsənli, biologiya, 7-ci sinif. Salam əziz şagirdlərimiz. Biz keçən dəfə sizinlə xordallar tipi haqqında danışdıq. Bugün xordallar tipinin kəllərlər yarım tipi haqqında məlumat verəcəyik. Kəllərlər yarım tipinə balıqlar, suda quruda yaşayanlar, sürünənlər, quşlar və məməllər aiddir. Balıqlar suda yaşayan heyvanlardır. Onların cüt üzgəcləri, çənələri olur və demək olar ki, onlar sudan kənarda yaşaya bilmirlər. Balıqları iki əsas sinifə bölürlər. Qığırdaqlı balıqlar sinifi və sümüklü balıqlar sinifi. Bəs onların fərqi nədədir? Qığırdaqlı balıqların skeletinin daha çox hissəsi qığırdaqdan təşkil olunmuşdur. Onlarda üzmə qovuğu olmur. Qəlsəmə qapaqları da yoxdur. Üzərlərində sümük pulcuqları da olmur. Və əksərən bunlar diri bala doğmaqla çoxalırlar. Sümüklü balıqlar isə bunun əksinə, skeletin əsas hissəsini sümük təşkil edir, üzmə qovuğu var, gəlsəmələr gəlsəmə qapaqları ilə qorunur, kürü tökməklə, yəni balıqların yumurtasına kürü deyilir, kürü tökməklə çoxalırlar. Biz bugün sümüklü balıqların xarakter nümayəndəsi olan çay xanısı üzərində balıqların əsas xüsusiyyətləri haqqında danışacağıq. Şəkildə gördüyünüz bunlar qığırdaqlı balıqlara aiddir. Akula, skat. Lakin bu gördükləriniz isə sümüklü balıqdır. Və biz bugün bu sümüklü balıqlara aid olan, dediyimiz kimi, xanı balığından danışırıq. Çay xanısının bədəni uzun sovdur. Ön və arxa tərəfdən sivriləşmişdir. Bədən, baş, gövdə və quyruqdan təşkil olunmuşdur. Bunlar arasında sərhəd görünmür. Kənarlarında üzgəclər yerləşir. Üzgəclər iki cür olur. Tək və cüt üzgəclər. Cüt üzgəclərə döş və qarın üzgəcləri, tək üzgəcləri isə bel, quyruq altı və quyruq üzgəcləri aid edilir. Cüt üzgəclər adətən balığın suda dayanmasını, dönməsini təmin edir. Lakin tək üzgəcləri isə suyu yararaq, onun sürətlə irəli hərəkətində mühüm rol oynayır. Balığın baş hissəsinə fikir versək, burada bir cüt göz yerləşir. Gözlərdə göz qapaqları olmur. Ön tərəfdə bir cüt burun dəliyi yerləşir. Burun dəliyi qoxu bilmə orqanıdır. Bunlarda ağciyər tənəffüsü olmadığına görə tənəffüsdə iştirak etmir. Ağız yerləşir ön tərəfdə və ağızda çənələrin üzərində bəzi balıqlarda dişlər vardır. Dişlər qidanın ağızdan çıxmasının qarşısını almaqdan ötürüdür. Balıqlar qidalarını bütöv udurlar. Üzərləri pulcuqlarla örtülüdür. Pulcuqlar bir tərəfdən dəriyə bərkinir, digər sərbəst tərəfi isə arxaya doğru yönəlmişdir. Bunun da böyük əhəmiyyəti var. Su onun üzərindən sürüşərək balığın hərəkətinə mane olmur. Dəridə həm də selik ifraz edən bəzlər vardır. Selik həm onun suda üzməsini asanlaşdırır, həm də üzərinə düşən mikroorqanizmləri öldürərək ona ziyan vurmağa qoymur. Balığın skeleti sümükdəndir. Başın skeletinə, gövdənin skeletinə və üzgəclərin skeletinə bölünür. Burada gövdənin skeleti xüsusilə əhəmiyyətlidir. Gövdənin skeletini fəqərələr və qabırğalar təşkil edir. Fəqərələr balıqlarda iki cür olur. Gövdə fəqərələri və quyruq fəqərələri. Gövdə fəqərələri cisimdən, yəni fəqərə cismindən, bir cüt üst çıxıntıdan, bir cüt də alt çıxıntıdan təşkil olunubdur. Üst çıxıntılar bir-biri ilə birləşərək orta hissəsində dəlik yaranmışdır. Bu dəlik onurğa beyninin yerləşməsini təmin edir və onu qoruyur. Alt çıxıntıları isə qabırğalar birləşir. Quyruq hissədə isə həm üst, həm də alt çıxıntılar bir-biri ilə birləşmiş şəkildə olur. Balıqlarda başın skeletində çənələr xüsusi əhəmiyyət kəsb edir. Bundan başqa beyni qoruyan sümüklər, o cümlədən gəlsəmə qapaqları vardır. Üzgəclərin skeletinə bir neçə kiçik sümük, o cümlədən tikan və qığırdaq şüaları aid edilir. Həzm sistemi. Balıqlar suda qidalanırlar. Onlar ağızlarına aldıqları qidanı udlağa, oradan qida borusuna, oradan isə mədiyə ötürürlər.
Mədədən sonra qida bağırsağa keçir. Mədəyə çatana qədər heç bir kimyəvi təsirə məruz qalmır. Lakin qidanın əsas həzm prosesi bağırsaqlarda gedir. Həzm olmayan qida qalıqları bədənin arxa hissəsinə yaxın anal dəlik vasitəsilə xaric olur. Balıqlarda həzmə həm də mədəaltı vəzi və qaraciyərdə kömək edir. Tənəffüs sistemi. Balıqlarda tənəffüs sistemi qəlsəmələr vasitəsilə yerinə yetirilir. Qəlsəmələr başın yan tərəflərində yerləşir. Xanı balığında bu 4 cütdür. Qeyd eləyək ki, qığırdaqlı balıqlarda qəlsəmə yarıqlarının sayı 5-7 cüt olur. Hər bir qəlsəmə, qəlsəmə qövsündən və onun üzərindəki yarpaqlardan təşkil olunmuşdur. Bu kiçik incə yarpaqçıqlar qan kapillarları ilə zəngindir. Su ağızdan girib qəlsəmə yarıqlarının arasından çıxarkən həmin o qəlsəmə yarpaqçıqlarını yuyur, orada olan qanın tərkibinə oksigen difuz eləyərək keçir və əksinə qanda olan karbon qazı isə suya keçir və beləliklə də qazlar mübadiləsi baş verir. Qan damar sistemi yaxşı inkişaf etmişdir. Qanı bədəndə dövr etdirən ürək vardır. Ürək iki əsas kameradan təşkil olunub, qulaqçıq və mədəcikdə. Balığın ürək boşluğunda venoz qan olur və qan mədəcikdən çıxır, gedir qəlsəmələrə və qəlsəmələrdə oksigenlə zənginləşdikdən sonra qəlsəmüstü arteriyalara, oradan isə bel aortasına verir. Damarlar şaxələnərək orqanizmə oksigeni və qida maddələrini çatdırır. Daha sonra isə karbon qazı ilə zəngin qan vena damarları ilə ürəyin qulaqçığına tökülür. Balıqlarda bir qan dövranı olur. İfrazatı. İfrazatı bir cüt böyrəkdir. Böyrəklər qırmızımtıl qonur rəngli olub, uzun sof formadadır, lent şəkillidir. Onlardan sidik axarları çıxır. Sidik axarları sidik kisəsinə açılır. Sidik kisəsi isə uzun sof olub, orada sidik kanalı vasitəsilə anal dəliyin arxasındakı dəlikdən xaricə açılır. Balığın şəklinə fikir versək, burada həm də üzmə qovuğu görürük. Üzmə qovuğu bağırsağın xüsusi çıxıntısı kimi yaranmışdır. İçərisində hava olur, üzəri isə qan kapillarları ilə zəngindir. Üzmə qovuğu balığın suda yuxarı-aşağı hərəkət etməsində mühüm rol oynayır. Əgər balıq suyun alt hissəsinə enmək istəsə, bu zaman həmin qovuğun həcmi kiçilir. Onun sıxlığı artır, ona görə də o suyun daha dərin qatlarına keçir. Əksinə, əgər onun içərisinə hava dolsa, onun xüsusi çəkisi azalır, sıxlığı azalır və o suyun üzərinə qalxır. Sinir sistemi yaxşı inkişaf etmişdir. Mərkəzi və periferik sinir sistemindən təşkil olunmuşdur. Mərkəzi sinir sisteminə baş beyin və onurğa beyni aiddir. Periferik sinir sistemini isə bunlardan çıxan sinirlər aid edilir. Baş beynin özü 5 əsas şöbədən ibarətdir. Uzun sof beyin, orta beyin, aralıq beyin, beyincik və ön beyin. Bunlarda ön beyin kiçikdir. Əsas prosesləri, həyati prosesləri məhz uzun sof beyin yerinə yetirir. Hər bir beynin özünə məxsus funksiyaları vardır. Duyğu orqanları da yaxşı inkişaf etmişdir. Bunlarda görmə, eşitmə, dad bilmə, qoxu bilmə, yan xətt və lamisi orqanları vardır. Yan xətt orqanı balığın yan tərəflərində yerləşən xüsusi orqandır. Bu orqan suyun axma istiqamətini, onun kimyəvi tərkibini, gücünü hiss etməkdə balığa kömək edir. Çoxalmasına görə balıqlar ayrı cinsiyyətlidir. Erkəkləri ayrı, dişiləri ayrıdır. Əksər balıqlar kürü tökməklə çoxalırlar. Belə ki, onlar çoxalma yerlərinə gedir. Dişilər yumurta, yəni kürülərini tökür. Erkəklər də onun üzərinə spermatozoidləri buraxır. Mayalanır və həmin kürünün içərisində balıq sürfələri inkişaf edir. Kürücükdən çıxdıqdan sonra onlar böyüyərək yetkin hala gəlib çatırlar. Lakin bəzi balıqlarda daxili mayalanma da mövcuddur. Bunlar diri bala doğurlar. Akulalar diri bala doğmaq qabiliyyətinə malikdirlər. Təbiətdə balıqların bir çox dəstələri yayılır. Bunlardan
biri pəncüzgəçlər adlanır. Pəncüzgəçli balıqları ona görə belə ad veriblər ki, onlarda üzgəçlər bədəndən çıxan xüsusi çıxıntının üzərində yerləşir və güman eləyirlər ki, suda quruda yaşayanlar məhz bu balıqlardan törəmişlər. Digər bir dəstəmiz nərəkimlərdir. Azərbaycan sularında nərəkimlərə geniş şəkildə rast gəlinir. Bunlara nərə balığı, çökə, uzunburun, qaya balığı və s. aid edə bilərik. Bunların əti də, kürüləri də çox qiymətlidir. Digər dad keyfiyyətlərinə görə üstün olan balıqlardan biri də qızıl balıq kimlər dəstəsidir. Bunların Azərbaycanda Xəzər qızıl balığı deyilən növü yaşayır. Sənək kimlər də Xəzər dənizində çoxdur. Bunlara kilkələri də aid etmək olar. Vətəqə əhəmiyyəti var, qida kimi istifadə olunur. Və həmçinin Azərbaycan sularında çəki kimlər dəstəsində nümayəndələrinə rast gəlinir. Bunlar da vətəqə balıqlarıdır və bizim qidamızın əsasını təşkil edir. Hal-hazırda insanlar çoxlu süni hovuzlar tikərək bu balıqları artırıb çoxaldırlar. Beləliklə də biz bugün sizinlə balıqlar haqqında məlumatları öyrəndik. Dərslərin sonundakı tapşırıqları işləməyiniz xahiş olunur. Sağ olun, gələn görüşlərə dək. Təbiətdə geniş yayılmış hidrogen qazı bütün başlanğıcların başlanğıcıdır. Əvvəlki dərslərimizdən öyrəndiyimiz kimi 1783-cü ildə suyu sintez edən Fransız kimyaçısı Antoine Lorin Lavoisier yanar qaza məhz hidrogen su əmələ gətirən adını vermişdir. Deməli, oksigen kimi hidrogen içdiyimiz suyun nəfəs aldığımız havanın tərkibinə daxildir. Bəs onda görəsən, oksigen kimi hidrogensiz də yaşamaq mümkündür? Xeyr, oksigen kimi hidrogensiz heç bir canlı yaşaya bilməz. Demək, su özü də hidrogen mənbəyi hesab olunur. Onda isə gəlin hidrogenin fiziki xassələri ilə tanış olaq. Hidrogen adi şəraitdə rəngsiz, iysiz, dadsız, suda pis həll olan, havadan 14,5 dəfə yüngül, ərimə qaynama temperaturu aşağı olan qazdır. Hidrogen bütün qazlardan demək olar ki, ən yüngülüdür. Mayi halda hidrogen rəngsiz, bərk halda isə qara oxşar kütlə şəklində olur. İndi isə gəlin hidrogenin kimyəvi xassələri ilə mövzumuzu davam etdirək. Hidrogen adi şəraitdə kimyəvi cəhətdən fəal deyil. O yalnız qızdırıldıqda qeyri-metallarla və metallarla reaksiyaya daxil olur. Hidrogen, qeyd edim ki, yalnız adi şəraitdə qeyri-metallardan fluorla adi şəraitdə reaksiyaya daxil olur və reaksiya nəticəsində göründüyü kimi hidrogen fluorid turşusu əmələ gətirir. Bu reaksiyadan görünür ki, hidrogen və fluor atomları iki atomlu qaz halında olduğu üçün reaksiyanın sonunda alınan hidrogen fluoridin qarşısına biz iki əmsalını qoymalıyıq ki, tənliyin sağ və sol tərəfləri bərabərləşsin. İndi isə hidrogenin oksigendə yanaraq su əmələ gətirməsi reaksiyasına nəzər salaq. Hidrogenlə oksigenin qarışığından gürültülü partlayış baş verir. Bu reaksiyaya diqqət yetirsək, görürük ki, iki həcim hidrogen və bir həcim qaz qarışığına gürüldayıcı qaz deyilir və bu gürüldayıcı qazdan qabın divarında su damcılarının görünməsi müşahidə edilir. 3. Hidrogenin xlorda yanması. Hidrogen xlorla reaksiyaya girdikdə işığın təsirindən bu reaksiya baş verir və reaksiya nəticəsində hidrogen xlorid qazı, yəni uçucu qaz halında olan hidrogen xlorid qazı əmələ gəlir. Reaksiya nəticəsində ətrafa istilik ayrılır. Bu reaksiyada fluorda olduğu kimi iki əmsalı hidrogen xloridin qarşısına yazılır. Hidrogen xloridin suda məhlulu, xlorid turşusu alınır. Qeyd edim ki, hidrogen qeyri-metallarla
qızdırılma şəraitinə reaksiya daxil olduqda, reaksiya nəticəsində uçucu qaz halında olan maddələr alınır. İndi isə gəlin hidrogenin xlorda yanması video təcrübəsini müşahidə edək. Hidrogenin xlorda yanaraq hidrogen xlorid qazının əmələ gəlməsi maraqlı təcrübələrdəndir. Hidrogen qazının varlığını sübut etmək məqsədi ilə təcrübə üçün KİP aparatından və içərisi xlor qazı ilə doldurulmuş ağzı bağlı silindirdən istifadə olunur. KİP aparatına bərkidilmiş qaz aparan boru vasitəsilə yüngül qaz olan hidrogen üzü aşağı tutulan sınaq şüşəsinə yığılır. Sonra qaz aparan boru sınaq şüşəsindən çıxarılır və üzü aşağı spirt lampasının alovuna yaxınlaşdırılır. Bu zaman pax səsinin eşidilməsi sınaq şüşəsindəki hidrogenin saflığını sübut edir. Artıq hidrogen olan sınaq şüşəsi qaz aparan borunun ucuna yaxınlaşdırılır və qaz aparan borunun yandırılması müşahidə edilir. Bundan sonra ucu hidrogendə yanan və havanın oksigeni ilə təmasda olan qaz aparan boru silindirin içərisinə daxil edir. Beləliklə də hidrogen qazı xlor qazında yanmağa başlayır. Reaksiya nəticəsində hidrogen xlorid qazı alınır və o suda həll olaraq xlorid turşusu əmələ gətirir. Bu video təcrübənin sonunda nəm halda olan lakmus kağızının turş mühitdə qırmızı rəngə boyanması müşahidə edilir. 4. Əridilmiş kükürtlə hidrogen qazının reaksiyasına diqqət yetirək. Burada reaksiyadan görünür ki, hidrogen qazı kükürtdə yanır və reaksiya nəticəsində hidrogen sulfid H2S tərkibli hidrogen sulfid qazı alınır. Diqqətinizə çatdırım ki, şəkildə siz xanımın burnunu tutmasını və yumurta şəklini görürsünüz. Bu o deməkdir ki, reaksiya nəticəsində alınan hidrogen sulfid qazı lağ yumurta iyisi verən zəhərli qazdır. Hidrogen sulfidin suda məhlulu, sulfid turşusu alınır. Reaksiyanın sağ və sol tərəflərində həm hidrogen, həm kükürtdə molların sayı bərabər olduğu üçün reaksiyanın sağ və sol tərəflərində əmsal qoymağa ehtiyac yoxdur. 5. Hidrogenin azotla reaksiyası. Hidrogen azotla qızdırılma şəraitində katalizator iştirakında aparılır. Reaksiya nəticəsində NH3 tərkibli ammoniak qazı uçucu halında qaz alınır. Şəkildə görürsünüz ki, ammoniak qazında naşatır spirti təsvir edilir. Həmin naşatır spirti ammoniak qazının suda məhluludur. Bu reaksiyada yenə də uçucu qaz halında ammoniak qazı alınır və gəlin reaksiyanın sağ və sol tərəflərini əmsallaşdırmaq üçün siz burada görürsünüz ki, 3 əmsalı hidrogenin qarşısında olduğu üçün biz bunun qarşısına ammoniakın 2 əmsalını qoyuruq ki, azot qazı ilə bərabər olsun və hər iki halda reaksiyanın sağ və sol tərəfində azot və hidrogen qazlarının əmsalları bərabərdir. 6-cı reaksiyada hidrogenin kömürlə reaksiyası onun bir daha kimyəvi xassələrini bizə xatırladır. Hidrogen kömürdə yanaraq CH4 tərkibli metan qazı əmələ gətirir. Metan qazı uçucu qaz halında qazdır. Bizim evdə işlətdiyimiz, məişətdə istifadə etdiyimiz metan qazıdır. Burada da biz görürük ki, hidrogen qazı 2 atomlu olduğu halda, metan da 4 atom olduğu halda biz hidrogen qazının qarşısına 2 əmsalını yazmalıyıq və buradan da kömürün 1 mol olduğunu nəzərə alaraq reaksiyanı əmsallaşdırırıq. 6. Hidrogen qeyri-metallar kimi aktiv metallarla da birləşərək hidridlər əmələ gətirir. Bu zaman bərk halda olan ağ rəngli hidridlər əmələ gəlir. Məsələn, aktiv metallar olan natrium və kalsium kimi metallar hidrogenlə qızdırılma şəraitində reaksiyaya girir və reaksiya nəticəsində birinci reaksiyada natrium hidrid,
İkinci reaksiyada isə kalsiyum hidrid alınır. Bu reaksiyadan görürük ki, natrium bir valentli metal olduğu üçün natrium H birləşməsi, ikinci reaksiyada kalsiyum iki valentli olduğu üçün kalsiyum H2 tərkibli birləşmə əmələ gəlir. Birinci reaksiyada hidrogen qazın iki atomlu olduğu halda biz hidrogenin natrium hidridin tərkibində bir atomlu olduğu halda iki əmsalını qoyuruq və bu ikini də reaksiyanın başlanğıcında olan natriumun qarşısına qeyd edirik ki, reaksiyanın sağ və sol tərəfləri bərabərləşsin. İndi isə gəlin, hidrogenin mürəkkəb maddələr, o cümlədən bəzi metal oksidləri ilə, məsələn, mis 2 oksidlə hidrogenin reduksiya və ya əvəz etmə reaksiyasına nəzər salaq. Mis 2 oksid hidrogenlə reduksiya olunduqda qızdırılma şəraitində sərbəst mis və su alınır. Hər iki tərəfdə reaksiyanın sağ və sol tərəflərində mis, hidrogen qazı və oksigen atomları bərabər olduğu üçün əmsal qoymağa ehtiyac yoxdur. Nəzərinizə çatdırım ki, bu elektron slayta nəzər salsaq, görərik ki, hidrogen birbaşa reaksiya daxil olmur qeyri-metallardan yalnız silisiumla və fosforla hidrogenlə reaksiya daxil olmur. Təsirsiz qazlar isə bütün reaksiyalarda olduğu kimi helium, neon, argon, kripton və ksenon qeyri-metallar kimi hidrogenlə reaksiya daxil olmur. Hidrogenlə birbaşa reaksiya daxil olmur o cümlədən qeyri-metallar kimi metallardan berilyum və alüminyum da hidrogenlə birbaşa reaksiya daxil olmur. İndi isə gəlin hidrogenin tətbiq sahələri ilə tanış olaq. Görəsən, hidrogenin hansı vacib tətbiq sahələri mövcuddur? Hidrogen alternativ enerji mənbəyidir. Görəsən, niyə? Çünki hidrogen gələcəyin ən təmiz ideal yanacağı olacaq. Belə ki, onun yanmasından ekoloji təmiz maddələr, o cümlədən su və çoxlu miqdarda enerji ayrılacaq. Çünki onun yanma məhsulu yalnız su buxarı olduğundan hava çirklənmir. Hidrogenin tətbiq sahələrinə nəzər saldıqda şəkildən göründüyü kimi maye yağları, o cümlədən bitki yağlarını bərk yağlara, məsələn, margarinə çevirmək üçün də istifadə edilir. Bundan başqa hidrogen yüngül qaz olduğu üçün aerostatların doldurulmasında istifadə edilir. Bundan başqa hidrogen metalların kəsilməsi və qaynaq edilməsi işlərində geniş tətbiq edilir. Bundan başqa hidrogen, hidrogen xloridin sintezi, xlorid turşusunun alınması, metil spiritinin sintezi, gübrələrin istehsalı, nitrat turşusunun istehsalı, amonyakın sintezi, mühərriklərdə yanacaq metalların reduksiya edilməsində geniş tətbiq edilir. İndi isə hidrogen haqqında bildiklərimiz və bilmədiklərimizi xatırlayaq. Hidrogenin hesabına yer üzündə həyat mövcuddur. Hidrogen bütün qazlardan ən yüngülüdür. Hidrogen maye halda da olur, məsələn, sulu qar. Hidrogen suyun və hətta neftin tərkibindədir. Hidrogen yanacaq mənbəyidir. Hidrogenlə hava şarlarını doldurmaq mümkündür. Hidrogenin köməyi ilə sənayedə metalları almaq olur. Hidrogen günəş enerjisi hesabına sudan alınır və ən nəhayət hidrogen partlayış da törədə bilir. İndi isə gəlin, hidrogenin xassələri və tətbiqi mövzusu ilə əlaqədar biliklərimizi yoxlamaq məqsədi ilə ev tapşırıqlarını nəzərdən keçirək. Tapşırıq 1. Verilmiş reaksiya tənliklərini tamamlayın və əmsallaşdırın. Tapşırıq 2. Hidrogen hansı xassələrinə görə tətbiq olunur? Ev tapşırığını yerinə yetirməyi unutmayın. Bununla da biz sizinlə bugün hidrogenin xassələri və tətbiqi mövzusu ilə tanış olduq. Diqqətinizə görə minnətdaram.
Hey dear friends, it's really so great to meet you here again in my lesson. Now our today's topic will be about friendship. And if you want to know all about friendship and to learn the new words concerning referring friendship, so today's lesson is just for you, and sit close and watch my lesson till the end. Okay, dear friends, Unit 7, Good Habits, and Lesson 4, A Friend in Need is a Friend Indeed. What's friendship? Friendship is really so great relationship between two, three people. I don't count more people because friendship is relationship that demands not too many people. We meet many people during our life, but just a few of them remain in our life till the end, and they are real friends. Now please, dear friends, look at this chart. What's friendship? And what clues of friendship? Keep promises. Yes. Be kind, of course. Always share. Yes, without sharing, we don't even imagine the friendship. Show gratitude. Yes. I agree. Be honest. Yes, of course. By the way, honesty is the best policy. These are the clues of friendship. We should always possess all these kinds in our character in order to be a real friend. Because to become a real friend, to know how to hold our relationship with, we just build our own character first of all. We should begin from ourselves. Be honest ourselves, we should be gratitude, we should be honest, we should be kind. All are these the clues to friendship. Okay, to take with you the text, Two Friends and a Bear. As you know, in your book, you will, if you open it while watching my lesson, you will find there the lesson about two friends and a bear. In your books, you will find it. Now I want to retell it to you, to explain it to you, and I want to analyze it with you with great pleasure. Once there lived two friends. They promised to help each other always, everywhere, any kind of hard situation. And one evening they decided to go to the forest. And in the forest, suddenly they met great bear. Yes. One of them at once, quickly, without losing himself, climbed up the tree. But the next one remained there without moving. He thought, what can I do? He knew that bears don't touch dead animals. That's why he pretended as if he was dead. And he fell down the ground without breathing. And bear approached to him and began smelling, sniffing into his ear, and finally he went away because bear decided that, thought that he was dead. Okay, after bear leaving, the friend who climbed up the tree fell down and approached to his friend and said, "What bear whispered into your ear?" The friend answered that, "The bear told me, never make friends with a person who leaves you in danger." Yes, what can we understand from this topic, from this text? And our, by the way, today's topic also, a friend in need is a friend indeed. So, Luz, we cannot leave our friends in hardship, in danger. We should always be with them. We shall always hold their hands, as we call friends. Okay, now let's pay attention to our word stock. Our new words is here are given. I want to introduce them to you. Now pay attention. Timid, let down, escape, attack. The first word is timid. It's an adjective and showing a lack of courage or confidence. The next word is let down. It's a verb. By the way, these words is from your book. Please read, learn these words, and also try to make up a sentence or try to make up sentences or make up dialogue, because my aim is to make you use these words in your speech. Okay, the next word is lay down. Lay down as a part of speech is verb, and definition is to make somebody disappointed by not doing something.
The next word is escape. Also, according to its parts of speech, its verb, to get away. Escape, it means to get away. Attack, it's also verb, work against forcefully. Okay, these words are your new words from your text. I'm repeating again. Please make up sentences or make up dialogue, whatever you want or whatever you can. Just use these words in your speech. Try to do it at home. Now I want you to remember some words and words expression with friend. For example, friendly, it's adjective, it means kind. Unfriendly, it's opposite of the word friend. It's also adjectives and mean unkind. Friendship is a state of being friends. Friendship is a noun. To become friends is synonym with make friends. The best friend, it means the closest friend. Closest friend is the best friend. They all, or both of them are synonyms. Make friends and become friends are synonyms. Old friend, it means being friends for a long time. Okay, these words try to remember, and also please add to your vocabulary and try to make up sentence, dialect, text, whatever you want. Just use these words in your speech for making your speech fluent. Find out for you some proverbs that are really so necessary. For example, one of them is a friend in need is a friend indeed, and the next one, the best mirror is an old friend. Also, a friend is the one who walks in when the others walk out. And the rest ones here also given. I want you to copy all of these proverbs, learn them by heart. It also helps you to enlarge your speech. Now I'm going to give you your home task for what should you do at home. First of all, learn the proverbs that I have introduced you before. And make up dialogue using the words and expressions that I have told you before. 103, exercise number 4, read and analyze the text that I have already analyzed it with you, but still I want you to read it by yourself and to analyze it again. Maybe you find out much more words from there that are unknown to you. That's why try read it by yourself at home also. Okay, now I'm going to say you goodbye and finish my lesson because it's time. But before, I want to remind you our personal hygiene rules. Please always wash your hands when you come home and after going to the toilet. And also please never put your hands into your mouth and never touch with your dirty hands, your nose, eyes, mouth. Please always follow these rules, hygiene rules. And I hope you soon meet. Take care. Bye-bye. Salam əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu Azərbaycan Respublikasının torpaq, bitki örtüyü və heyvanat aləmidir. Əziz şagirdlər, gəlin bərabər bizə təqdim olunan Azərbaycan Respublikasının fiziki xəritəsində təqdim olunmuş məntəqələrin hansı məqsədlərlə istifadə edildiyini müəyyən edək. Azərbaycanda 1. Kürarac ovalığında Şirvan düzü ərazisinə uyğun bir ərazi təqdim olunmuşdur. 2. Bu ərazi Kür çayının sağında yerləşən Qarabağ mayli düzənliyi ərazisində olan bir ərazimizdir. 3. Böyük Qafqazın cənub-şərq yamacında olan bir məntəqədir. 4. Rəqəmi ilə təqdim olunan ərazimiz Kiçik Qafqaz dağlıq ərazisinə məxsus olan bir məntəqədir. Və 5. Rəqəmi Naxçıvan dağlıq ərazisində yerləşən məntəqədir. 6. isə Lənkəran ovalığında yerləşən məntəqədir. Bu ərazilər hansı məqsədlərlə istifadə olunur, bunun cavabını tapmağa çalışın. Fikirləşdinizmi? Cavab olaraq 1, 2, 6 hansılar ki düzənlik ərazilərdir. Bunlar əsasən əkinçilikdə istifadə olunur. 3, 4, 5 dağlarda yerləşən ərazilər, dağlıq ərazilər xüsusilə heyvandarlıq üçün istifadə olunur. Azərbaycan Respublikasında dağların yerləşməsi Azərbaycan üçün böyük bir nemət sayılır. Belə ki, əgər Azərbaycan Respublikasının ərazisi tamamilə düzənlik olsaydısa,
Azərbaycanın ərazisi Türkmenistanın ərazisindən seçilməzdi. Başdan ayağa hakim landşaftlar olan yarım səhralar burada hakim olardı. Azərbaycan ərazisində dağların üstünlüyü iqlimin də dəyişməsinə, iqlimə müvafiq olaraq da bitki heyvanat aləminin də müxtəlifinə gətirib çıxartmışdır. Düzənlik ərazilərdə yağıntıların azlığı və müvafiq olaraq rütubətlənmə əmsalı burada 0,13-0,14 təşkil edir ki, yarım səhralar əmələ gəlmişdir. Dağlara qalxdıqca temperaturun azalması, yağıntıların artmasından rütubətlənmə əmsalı artır və iqlim də müvafiq olaraq değişir. Buna uyğun olaraq da bitki və heyvanat aləmi də dəyişməkdədir. Təqdim olunmuş sxemdə biz bitki və heyvanat aləminin torpaqların hündürlükdən asılı olaraq necə dəyişdiyini biz görə bilərik. Burada bizə təqdim olunmuş xəritə sxemdə 200 metrə qədər olan ərazilərdə xüsusilə boz-qonur torpaqlar geniş yayılmışdır. Hündürlüyü 800 metrə qədər olan ərazilərdə şabaldı torpaqlar, 2000 metrə qədər olan ərazilərdə isə meşəlik dağ meşələridir. Bunlar da özü-özlüyündə iki yerə ayrılır. Aşağı hissədə rütubətlənmə əmsalı az olan quraq ərazilərdə quraqlıq meşələri əsasən palıd ağacından ibarət olan meşəliklərdir. Qismən yuxarı ərazilərdə isə yağıntıların çox olduğu rütubətli ərazilərdə dağ qonur meşələri yayılmışdır. Bunların da tipik bitkiləri fıstıq, vələs, Böyük Qafqazın cənub ətəkləri üçün isə şabalıd ağacı da buna misaldır. Hündürlük 2000-dən 3000 metrə qədər olan ərazilərdə dağ çəmən torpaqları yayılır. 3000 metrdən yuxarı ərazilərdə artıq temperatur aşağı olduğu üçün burada bitkilərin yaranmasına imkan yoxdur və çılpaq qayalardan ibarət olan ərazilərdir. Və 3900 metrdən yuxarı artıq Azərbaycanda zirvələri qar ilə örtülü olan daimi buzlaqlar formalaşır ki, həmin ərazilərdə də 3000 metrdən yuxarı ərazilərdə də torpaq əmələ gəlmə prosesi çox zəifdir və burada torpaq əmələ gələ bilmir. Qeyd etdiyimiz kimi Azərbaycanda bitki, heyvanat, torpaq örtüyü relyefdən asılı olaraq değişir. Biz bunları iki başlıq altında ayırdıq. Düzənliyin və dağların bitki, torpaq örtüyü, heyvanat aləmi. 200 metrə qədər olan ərazilərdə yayılmış boz-qonur torpaqlar Azərbaycanda ən çox düzənlik ərazilərimiz olan Kür Araz ovalığı, Samur Dəvəçi, Acınohur Ceyran Çöl Alçaq dağlığı, Qobustan Abşeron və Naxçıvanın dağətəyi və düzənlik ərazilərində rast gəlinir. Onu da qeyd edək ki, bu ərazilərdə suvarmasız kənd təsərrüfatını, əkinçiliyi inkişaf etdirmək biraz çətin olardı. Torpaqların da məhsuldarlığı çox aşağıdır. Suvarma tətbiq olunandan sonra bu ərazilərdə qiymətli bitkilərdən pambıq, tərəvəz, üzüm, nar kimi bitkilər yetişdirilir və burada təqdim olunan şəkillərdə də siz buna görə bilərsiniz. Boz-qonur torpaqlardan sonra hündürlüyü 200-800 metrə qədər olan ərazilərdə şabalı torpaqları yayılmışdır. Bu ərazilər dağətəyi zonadır. Bu ərazilərdə yerləşən torpaqlar nisbətən məhsuldarlığı ilə seçilir və əsasən də dənli bitkilər becərilir. Sarı torpaqlar da Azərbaycanda rast gəlməkdədir. Sarı torpaqlar Azərbaycanda Lənkəran və Talış dağlarına aiddir. Bu ərazilərdə sitrus meyvələri və çay əkilməkdədir. Onu da qeyd edək ki, Lənkəran zonasında yağıntılar çox düşməsinə baxmayaraq, yağıntılar əsasən soyuq dövrdə düşür. Yay dövründə burada suvarmaya böyük tələbat var. 800 metrdən 2000 metrə kimi olan ərazilərimiz dağ-meşə torpaqlardır. Dağ-meşə torpaqları da əsasən alçaq, orta dağlıq ərazilərə əhatə edir. Bu torpaqlarda çürüntü daha zəngindir. Rütubətliyindən asılı olaraq bu torpaqları biz iki yerə ayırırıq. Daha aşağı ərazilərdə dağ
qəhvəyi torpaqlardır. Dağ qəhvəyi torpaqlarına məxsus olan bitkilərimiz quraqlıq meşələridir. Ən çox da burada palıd ağacı rast gəlinir, palıd meşələri. Ondan daha yuxarıda, rütubəti daha çox olan hissələrdə isə qonur torpaqları yayılmışdır. Bu torpaqlarda da rast gəlinən meşələrin ən geniş yayılmış ağacları fıstıq və ləsdir. Böyük Qafqazın cənubunda isə bu ağaclara bir də şabalıdı da biz əlavə etməliyik. 2000 metrdən yuxarıda yerləşən torpağımız dağ çəmən torpaqlarıdır. Dağ çəmən torpaqları əsasən yay otlaqları kimi istifadə olunur. Burada əkinçilik mümkün deyil. Yalnız heyvandarlıqda yay otlaqları olaraq bunlar istifadə olunmaqdadır. Azərbaycan Respublikasında bitki örtüyü də digər təbii komponentlər kimi relyefdən, iqlimdən asılıdır. Bunlar da dağın ətəyindən zirvəsinə doğru dəyişir və iki başlıq altında düzənliyin və dağlığın bitkisi olaraq qruplaşdırılır. Burada təqdim olunan sxemdə bitkiləri aşağıdakı kimi ayırırıq. 200 metrə qədər yarım səhra bitkiləri, 600 metrə qədər dağ çöl bitkiləri, 600 metrdən 2000 metrə kimi dağ meşələri, 2000 metrdən 3000 metrə kimi dağ çəmənləri, bunlara alp çəmənləri də deyilir. 3000 metrdən yuxarı qayalıq, 3900 metrdən yuxarı isə buzlaqlar, qarlı zirvələr hakimdir. Yarım səhraların bitkiləri yovşan, gəvən, dəvətikanı. Bu bitkilər istiliyə dözümlüdür. Bunların yarpaqları qismən tikan formasındadır, tikanlıdır və bunlar buxarlanması, transpirasiyası bunlarda daha zəif gedir. Dağ çöllərinin bitkiləri ağ ot, qatır quyruğu və taxıl bitkiləri. Dağ meşələrində geniş yayılmış bitkilərimizdən ağaclarımız palıd, vələs və fıstıq. Dağ çəmənlərinin bitkiləri, ot bitkiləri olub, topal otu, qırtıc və digər bitkilər buna misaldır. Heyvanat aləmi bitki örtüyünə uyğun olaraq yayılır, çünki heyvanların yayılma arealı bitkilərdən çox asılıdır. Çünki heyvanların ot yeyənləri sözsüz ki, bitkilərin yayıldığı ərazilərdə rast gəlinməkdədir. Heyvanlarımız və bitkilərin yayılmasında ortaq xüsusiyyət bunların düzənlikdən dağlara doğru bir-birini əvəz etməsi. Azərbaycan Respublikasında yayılan bitkiləri biz endemik və relikt olaraq iki yerə ayırırıq. Endemik bitkilər nədir? Bu bitkilər yalnız müəyyən areal, müəyyən ərazi daxilində rast gəlinən bitkilərdir. Bunlara misal olaraq Qarabağ dağ laləsi, Xəzər zəfəranı, Lənkəran zambağı və digər bitkiləri biz misal çəkə bilərik. Şəkildə gördüyünüz kimi Qarabağ dağ laləsi təqdim olunur, Xəzər zəfəranı, Lənkəran zambağı. Relikt bitkilər isə qədim dövrlərdə geniş yayılmış olub, hal-hazırda rast gəlinən bitkilərə deyilir. Bir növ bunun mənası qalıq deməkdir. Belə bitkilərə misal olaraq dəmir ağacı, eldar şamı, qara çöhrə, saqqız ağacı, azad ağacı və digərlərini biz misal çəkə bilərik. Azərbaycan Respublikasında bitki və heyvanat aləmini qoruyub saxlamaq üçün dövlət tərəfindən xüsusi qayğı göstərilir və torpaq, bitki, heyvanat aləminin mühafizəsi üçün xüsusi təşkil olunmuş ərazilər qoruq, yasaqlıq və yaxud da milli park adlanır. Bəzi növ heyvanların nəsli tükəndiyi üçün onların adı qırmızı kitaba daxil edilir. Qırmızı kitaba qeyd olunan
bitkilərin, heyvanların məhv olunması xüsusi məsuliyyət, cinayət məsuliyyəti tələb edir. Adını qeyd etdiyimiz ağacları gəlin bərabər şəkillərdə baxaq. Burada dəmir ağacı təqdim olunub, saqqız ağacı, azad ağacı, qara çöhrə və eldar şamı təqdim olunmuşdur. Bu xəritədə isə Azərbaycan Respublikasının bitki örtüyü və heyvanat aləmi təqdim olunmuşdur. Areallar daxilində bitkilərin və heyvanların dəyişməsi göstərilir. Düzənlik ərazilərdə olan bitkilərin yayılması daha genişdir, amma dağlara qalxdıqca bu bir növü xalçanı bənzədir. Çünki hündürlüyə qalxdıqca bunların bir-birini əvəz etməsi daha tez gedir. Amma düzənliklərdə isə bir cür bitki və heyvanlar növü yer tutur. Əziz şagirdlər, gəlin bərabər sizinlə bugün öyrəndiyimiz mövzulara aid sualları işləyək. Birinci sualımız, nadir və digər ərazilərdə rast gəlinməyən bitkilər nə adlanır? Cavab, endemik bitkilər. Növbəti sual, keçmiş dövrlərdən bugünə qədər qalan bitkilər nə adlanır? Relik bitkilər. Öyrəndiklərinizi tətbiq edin, torpaq tiplərinin yayıldığı əraziyə uyğun bitkiləri müəyyən edin. Torpaqlar, dağ çəmən torpaqları, bitki örtüyü, qırtıç, topal otu, dağ meşə torpaqları, palıd, fıstıq, vələs, dağ çöl torpaqlarının bitkiləri, kəklik otu, yarım səhra torpaqlarının bitkiləri, gəvən, kəngiz və digərləri. İndi isə sizə təqdim olunmuş xəritə sxemdə bitki örtüyü və heyvanat aləmini müvafiq olaraq qeyd etmək tələb olunur. Məntəqələrimiz Kiçik Qafqazın dağlıq ərazisi olan A məntəqəsi, B məntəqəsi Böyük Qafqazın cənub ətəkləri, S məntəqəsi Kür-Araz ovalığı, D məntəqəsi isə Lənkəran ovalığıdır. Öyrəndiyimiz dərslərə uyğun olaraq bu cədvəli tamamlamaq sizdən tələb olunur. Gəlin bərabər bunu tamamlayaq. A məntəqəsi, bitki örtüyü, şaxduran, qırtıc, topal otu, heyvanat aləmindən dağ keçisi, kəklik otu. B məntəqəsi, Böyük Qafqazın cənub ətəkləri, palıd, fıstıq, vələs, ayı, canavar, heyvanat aləmi. S məntəqəsi, Kür-Araz ovalığında bitki örtüyü, yovşan, şoran otu, heyvanat aləmi, çöl pişiyi və digərləri. Və Lənkəran ovalığında dəmir ağac, azad, oxlu kirpi, bəbir və digər heyvanlar. Bununla da dərsimiz sona yetdi, əziz şagirdlər. Ev tapşırığı dərslikdən Azərbaycan Respublikasının torpaq bitki örtüyü və heyvanat aləmi mövzusunu öyrənin. Dərslikdən sonra təqdim olunmuş suallara cavab verin. Uğurlar, əziz şagirdlər. Gələn dərslərə dək.